Günaydınız, xeyr, hörmətli tamaşaçılar və Xəzər FM radiosunun dinləyiciləri, ən baxımlı xəbər ünvanı da xoş gördük sizi. Həmişə olduğu kimi Azərbaycan və dünya gündəminə seçdiyimiz önəmli hadisələrlə günün əsas xəbər buraxılışında yenidən sizinlə bərabərik. Odur ki, vaxt edirmədən keçid alaq günün əsas xəbərlərinə. Bakı Bəyanat Hüseyin, Esmira Məmmədova. Onlar savadları ilə yaşıdlarından seçilirlər. Ali məktəblərə hazırlıq deyərkən 20 ildir ki, ağla ilk olaraq Araz kursları gəlir. Araz kursları 2008-ci ildən etibarən hər il bilik yarışı təşkil edir. Bu ildə çağ öyrətim işlətmələrinin 20 illiyinə həsr olunmuş, müasir Azərbaycan və çağ öyrətim adı altında yarışın final mərasimi keçirilib. Yarışda 3242 nəfər 8-ci, 4981 nəfər isə 9-cu sinif olmaqla 8223 şagird öz biliyini nümayiş etdirib. Tədbirdə 8 və 9-cu siniflər üzrə yüksək nəticə göstərmiş 20 nəfər şagird iştirak edib. Qaliblər fəxri diplomlarla və müxtəlif hədiyələrlə mükafatlandırılıb. Çox sevindim, hədiyələrimdən də razıyam. Bu işdə əməyə olan hər bir kəsə öz təşəkkürümü bildirirəm. Mən bu yerə çatdım, bütün müəllimlərimə təşəkkür edirəm. Çox sevindim, 8-ci sinif 1-ci qrup üzrə qalib gəldim. Mənə əməyə olan bütün müəllimlərimə təşəkkürümü bildirirəm. Araz kurslarına öz təşəkkürümü bildirirəm. Çünki Azərbaycanın gələcəyində, işıqlı və parlaq gələcəyinin yaradılmasında Araz kurslarının indi müasir Azərbaycanda rolu çox böyükdür. Tədbirdə şagirdlərlə yanaşı məktəb direktorları, müəllimlər və valideynlər də təbrik edilib. Respublika üzrə 8-lərdən 20 nəfər, 9-lardan da ilk 20 yeri tutan şagirdlərin mükafatlandırma mərasimidir. Biz cəmi 40 nəfərə ödüllər veriyoruz və buradakı maksadımız da həm bilik qiymətləndirmə, həm 8-ci, 9-cu sınıfda oxuyan şagirdlərin təhsillə bağlı həvəsləndirmə və onları bu yarışda biraz daha böyle başarının mükafatlandırıldığını onlara göstermə adına biz böyle bir yarış təşkil ediyoruz.